Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 15-də Birləşmiş Ərəb Əmirliklərin investisiya naziri Məhəmməd Həsən Əlsuveydini qəbul edib. Dövlətimizin başçısı BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 28-ci sessiyası COP28-in Dubayda uğurla keçirilməsi münasibəti ilə təbriklərini çatdırıb. Məhəmməd Həsən Əlsuveydi Birləşmiş Ərəb Əmirliklərin prezidenti Şeyx Məhəmməd bin Zayəd Əl Nahyanın salamlarını dövlətimizin başçısına çatdırır. Prezident İlham Məliyev salamlara görə minnətdarlığını bildirib. Onun da salamlarını Birləşmiş Ərəb Əmirliklərinın prezidentinə çatdırmağı xahiş edib. Dövlətimizin başçısı bu yaxınlarda Birləşmiş Ərəb Əmirliklərinə səfərini və səfər çərçivəsində bu ölkənin prezidenti Şeyx Məhəmməd bin Zayəd Əl Nəy yanından görüşünü məmnunluqla xatırlayır. Görüşdə Azərbaycanla Birləşmiş Ərəb Əmirlikləri arasında iki tərəfli dostluq münasibətlərinin bir çox sahədə uğurla inkişaf etdiyi bildirilib. Müxtəlif səviyyələrdə təmasların əməkdaşlığımızı möhkəmlənməsi işinə xidmət etdiyi qeyd olunub. BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının COP29-un gələn il Azərbaycanda keçirilməsi barədə qərar beynəlxalq aləmdə ölkəmizə göstərilən böyük etimadın və hörmətin nümunəsi kimi dəyərləndirilib. Söhbət zamanı bu gün imzalanacaq sənədlərin önəmi qeyd edilərək, bunun iqtisadi sahədə əməkdaşlığın və ümumilikdə əlaqələrimizin uğurlu inkişafının yaxşı göstəricisi olduğu bildirilib. Sonra sənədlərin imzalanması mərasimi olub. Azərbaycan investisiya holdingi və Əbu Dabi İnkişaf Holding şirkəti arasında birgə sərmayə çərçivə razılaşması imzalanıb. Razılaşmanı Azərbaycanın iqtisadiyyat naziri Mikayıl Cabbarov və Birləşmiş Ərəb Əmirliklərin investisiya naziri Məhəmməd Həsən Əl-Suveydi imzalayıblar. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Birləşmiş Ərəb Əmirliklərin İnvestisiya Nazirliyi arasında data mərkəzləri layihələrində investisiya əməkdaşlığı haqqında anlaşma memorandumu imzalanıb. Memorandumu Azərbaycanın rəqəmsal Alin Şufey nəqliyyat naziri Rəşad Nəbiyev və Birləşmiş Ərəb Əmirliklərin investisiya naziri Məhəmməd Həsən Əl-Suveydi imzalayıblar.